Mərasim iyulun 14-də Ankara vaxtı ilə saat 18:00-da Kiçik Ayasofya məhəlləsində yerləşən Əhməd Yəsəvi vakfında keçiriləcək. Həsən Dəmirçi 1941-ci ildə Təbrizdə dünyaya göz açıb. O şair, yazıçı və musiqi ustası kimi bütün ömrünü vətəni Azərbaycan. Onun musiqisi və ictimai-siyasi məsələlərinə həsr edib. Azərbaycan Türk milləti bu xidmətlərinə görə ona Həsən Azərbaycan ləqəbi verib. Mərhum Həsən Dəmirçi iyunun 24-ü süb saatlarında Təbrizdə müalicə aldığı ali nəsəb xəstəxana asında dünyasını dəyişib. O bir gün sonra doğulduğu şəhərin Vadi Rəhmət qəbristanlığında torpağa tapşırılıb. Həsən Dəmirçi Azərbaycan Türk millətinin demokratik və milli hüquqları uğrunda apardığı mədəni mübarizəyə görə dəfələrlə təhlükəsizlik qüvvələri tərəfindən saxlanılıb və müxtəlif təzyiqlərə məruz qalıb.